Xocavəndin Tux, Hadrut kəndləri, Şuşanın Daşaltı kəndində turizm infrastrukturunun yaradılması üçün inkişaf konsepsiyaları üzrə layihələndirmə işləri aparılır. Bunu Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Ağdamda işğaldan azad olunan ərazilərdə turizmin bərpası və inkişafı mövzusunda elmi praktik konfransda Dövlət Turizm Agentliyi sədrinin müavini Azadə Hüseynova dedi. Və bütün konferans çərçivəsində işğaldan azad olmuş ərazilərin turizmə qazandırılması üçün hansı aspektlərdə işlərin görülməsi ilə bağlı müzakirələr aparılacaqdır. Tədbirdə çıxış edən işğaldan azad edilən ərazilərdə Prezidentin xüsusi nümayəndəsinin məsləhətçisi Faiq Hacıyev bildirdi ki, Qarabağ turizmin müxtəlif növlərinin inkişafı üçün geniş turizm potensialına malikdir. Şübhəsiz ki, bu cür sürətlə davam edən geniş miqyaslı bərpa quruculuq işləri bizə söyləməyə imkan verir ki, füsunkar və əvəzolunmaz təbiəti ilə fərqlənən, tarixi mədəni abidələrlə zəngin olan Qarabağ bölgəmizdə tezliklə ölkəmizin əsas turizm zonalarından birinə çevriləcəkdir. Turizm sahəsi iqtisadi fəaliyyət növü kimi azad olunmuş ərazilərin yenidən qurulması prosesində əsas istiqamətlərdən biridir. Bu sahənin inkişafı üçün Qarabağda hər cür şərait var. Hər tərəfli turizm potensialı imkan verir ki, burada təbiət, eko, tarixi, mədəni, dağ, müalicəvi və digər turizm istiqamətlərini inkişaf etdirir. Tədbir Qarabağ və Şərqi Zəngəzur bölgəsində turizm potensialı və mövcud resurslardan səmərəli istifadə üsullarının və sektorun sürətli inkişafı üçün təkliflərin müzakirə olunması məqsədi ilə təşkil olunub. Bugünkü konfransın əhəmiyyəti həm də ondadır ki, bugün biz Qarabağın bərpasına həm elmi, həm praktiki şəkildə toxunuruq. Hal-hazırda Ağdamda bərpa quruculuq işləri sürətlə davam edir. İnanırıq ki, yaxın gələcəkdə biz turistləri işğaldan azad edilən bütün ərazilərlə tanış edə biləcəyik. Konfransda dövlət orqanlarının nümayəndələri, investorlar, turizm sənayesinin təmsilçiləri və turizm ixtisası üzrə təhsil alan tələbələr iştirak etdilər.